Görüntü ilə istəyirik proqramımızı davam etdirək. Şəxsən mənim üçün də çox xoş bir haldır ki, bax bu haqda istəyirəm sizə danışım. Məhz Azərbaycanda ilk dəfə tam yaradıcı heyət tələbələrdən ibarətdir. Özdə tam heyət. Bir var ki, bəzən tələbələr də qoşulur, ustadlar da olur öz yerində. Amma bütün 7-dən 77-yə, yəni bütün yaradıcı heyət gənclərdən ibarət çox gözəl bir film ortaya gətiriblər. Mədəniyyət və sənətkarlıq üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində Azərbaycanın kino mühitində ilk dəfə olaraq tam yaradıcı və texniki heyəti tələbələrdən ibarət tam metrajlı bədii film olan Boş Yer filminin təqdimatı keçirilib. Filmin rejissoru, mərkəzin müəllimi Azərbaycan Kinematografçılar İttifaqının üzvü kino rejissor Rəhman Fürqətoğludur. Layihə gənclərin yaradıcılıq potensialının, peşə təhsilinin, praktiki nəticələrin, istehsalatda real bacarıqlarının nümayişi baxımından böyük əhəmiyyət kəsb edir. Film dövlət və olmadan yalnız mərkəzin imkanları və tələbələrin əməyi ilə ərsəyə gətirilib. Hələ bu da var. Öz imkanları hesabına çox gözəl, təqdirə layiq bir haldır. Ekran əsəri orijinal və dramatik hekayəsi ilə seçilir. Boş yer, hər iki valideynini itirmiş, yazıcı olmaq arzusu ilə yaşayan gənc Azərin həyatını özündə əks etdirir. Çıxışlar zamanı layihədə iştirak edən gənclərə gələcək fəaliyyətində uğurlar arzulanıb və filmin peşə təhsilinin sistemində yaradıcı ixtisaslarının inkişafına töhfə verəcəyi dönə-dönə qeyd olunub. Biz də buradan Səhər Çağı kollektivi olaraq bütün yaradıcı heyətə, təbii ki, başda rejissor Rəhman Fürqətoğlu olmaqla uğurlar arzuluyor. Hal-hazırda ekranlarda da görürsünüz. Gənclər belə də davam edin.